Axşamınız xeyir Asan Xəbər efirdədə aparıcı mənim İlkin Kərimov. Tarix İnstitutu Qarabağ tarixi ilə bağlı yeni kitab və sənədli filmlər hazırlayacaq. Amiyanın Tarix İnstitutunda ölkəmizin erməni faşizmi üzərində qazandığı tarixi qələbə ilə bağlı toplantı keçirilib. Amiyanın birinci vitse-prezidenti Akademik İsa Həbibbəyli deyib ki, bu qələbə ilə Azərbaycanın ərazi bütövlüyü bərpa edilib. Tarix İnstitutunun direktoru Akademik Yaqub Mahmudov isə bildirib ki, elmi məhsə erməni təcavüzkarlarına qarşı informasiya müharibəsinin uğurla aparılmasında hər zaman yaxından iştirak edib. İnstitut erməni faşizminə qarşı vətən müharibəsi, Qarabağın işğaldan azad edilməsi adlı tarixi xronoloji salnamə, erməni faşizminə qarşı vətən müharibəsi, Qarabağın işğaldan azad olunması ilə bağlı. Azərbaycanın Qarabağ bölgəsindən çıxmış tarixi şəxsiyyətlər, Qarabulax, Füzuli, Qarabağ Azərbaycanın mühüm mədəniyyət mərkəzlərindən biridir. Çar Rusiyasının Azərbaycanın Qarabağ bölgəsində erməni dövləti yaratmaq siyasəti adlı kitablar, eyni zamanda erməni faşizminə qarşı vətən müharibəsi Qarabağın işğaldan azad edilməsi adlı sənədli televiziya filmləri hazırlayacaq.